Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız keçmiş Maliyyə Naziri, hazırda Economics İqtisadi Araşdırmalar Birliyinin rəhbəri Fikrət Yusifovdur. Biz onunla manatın dəyərindən düşmə səbəblərindən, ölkədə başlanan iqtisadi böhrandan, həmçinin böhrandan çıxmaq üçün verilən təkliflərdən və s. məsələlərdən danışacağıq. Hoş gəlmiş Fikrət bəy. Təşəkkür edirəm. Əvvəlcə soruşum ki, ötən il ardarda 10 ay ərzində baş verən 2 devalvasiyadan sonra ölkə iqtisadiyyatını necə qiymətləndirirsiniz? Vəziyyəti necə dəyərləndirirsiniz? Bütövlükdə ənənə pozitivdir. Yəni, baxmayaraq ki, ötən il ərzində bütövlükdə dünyada gedən iqtisadi proseslər, o cümlədən iqtisadi azalmalar və maliyyə gərginləri fonunda Azərbaycanda bütövlükdə iqtisadi artım əldə oluna bildiyi ilin geçimlərinə görə. Düzdür, bu iqtisadi artımı ilk öncə ilin başlanacında daha böyük templərlə proqnozlaşdırırdıq biz, yəni ölkə proqnozlaşdırırdıq. Lakin ilin ortalarına doğru və onun sonlarına yaxın böhranın daha dərinləşməsi bu templəri bir xeyli qədər aşağı sala bildi. Və manatın ötən il ərzində iki dəfə məzənnəsinin dəyişilməsi, yəni onun dəyərdən düşməsi təbii ki, bu prosesləri bir qədər dərinləşdirə bilir. Və nəticə etibarı ilə müsbət saldo ilə deyək ki, ili başa vursaq da, ancaq o ilin əvvəlində və yaxud da o ilin başlanğıcında, keçən ilin başlanğıcında proqnozlaşdırılan, düşünülən o nəticələr əldə oluna bilməz. İki devalvasiyadan sonra ekspertlər, siyasi partiya təmsilçiləri, hər kəs böhrandan çıxmaq üçün təkliflər verir hökumətə. Yaxud bildirilir ki, hökumət antiböhran masası yaratmalıdır, müxtəlif təkliflər hazırlamalıdır. Sizin ekspert olaraq hansı təklifləriniz var? Məsələn, 1-2-3 deyə hansı təklifləri verə bilərsiniz ki, çıxmaq olsun böhrandan? Hal-hazır ki, durumuna danışaq. Bugünkü durum, yəni dekabr ayının 21-də baş vermiş manatın kəskin növbəti devalvasiyası, yəni ikinci devalvasiyası. Və bundan sonra baş verən proseslərə gəlin bir qədər diqqət edək. Hal-hazırda ikinci devalvasiyadan sonra ölkədə bir qeyri-sabit maliyyə situasiyası yaranıbdır. İlk öncə mən hesab edirəm ki, hər hansı bir antiböhran proqramının özünü reallaşdırmaq, iqtisadiyyatda, deyək ki, onun qeyri-neft sektorunda hansısa bir daha ciddi radikal addımlar atmazdan öncə, ilk öncə ölkədə maliyyə sabitliyini təmin etmək üçün tədbirlər görmək lazımdır. Bu nədir? Mən mətbuat səhifələrində, çıxışlarımda dəfələrlə demişəm. Bu günləri bizdə pul kredit sistemi bütövlükdə elə bir həddə dollarlaşıbdır ki, yəni xarici valyuta ilə. O qədər örtülübdür ki, praktik olaraq manat haradasa kölgədə qalıb. Yəni bu böyük bir bəladır. Hətta yazıların birində biz bunu bütövlükdə bir xərçəng də adlandırdıq ki, bu xərçəngdən xilas olmağın yollarını tapmaq lazımdır. Bilirsiniz, maliyyə sabitliyi olmayan yerdə heç bir iqtisadi dirçəliş, heç bir antiböhran proqramının uğurla işləməsindən söhbət gedə bilməz. Çoxlu təkliflər vermək olar. Amma ilk öncə maliyyə sabitliyi əldə olunmalıdır. Bu günləri Azərbaycanda hələ bu 11 ayın nəticələridir, 11 ayın göstəriciləridir. Çünki Mərkəzi Bankın saytında bundan başqa informasiya yoxdur. Ona görə mən 11 ayın göstəricilərindən deyəcəm. Verilən kreditlərin haradasa 42%-i xarici valyutadadır. Əmanətlərin haradasa 76%-i xarici valyutadadır. Bu, artıq dollarlaşmanın ən yüksək həddi deməkdir. Sizcə, niyə illər boyu, aylar boyu Mərkəzi Bank, bankların bu dollarlaşma siyasətində göz yumub? Niyə tədbir görmək? Əslində, mən apardığım araşdırmalarda, mətbuatda dərc etdirdiyim təhlillərdə də bu fikirləri söyləmişəm. Əslində, bu, səhv pul kredit siyasətidir. Yəni, aydındır ki, böyük neft pullarının ölkəyə daxil olması fonunda böyük həcmlərdə də valyuta kütləsi peyda olmuşdur. Ancaq bu demək deyildir ki, biz bütün pul kredit sistemimizin hamısını bu valyuta örtüyünə bürüməliyik və sonda da nəticələri gördüyüz. Valyutadan, xarici valyutadan, Amerika Birləşmiş Ştatlarının dollarından bu qədər asıllıq yaratmaq olmazdı. Və bunun artıq acı nəticələrini tək biz özümüz hiss etmirik. Bütün ölkənin vətəndaşları hiss edir, bütün iqtisadiyyat hiss edir və bugünə elə bir situasiya yaranıb, elə bir vəziyyət yaranıb ki, artıq deyək ki, bank sistemini bu bəladan, bu xərçəngdən xilas etməyin yolları üzərində baş sındırılır. Nədir yollar? Yollar, deyək ki, bazar iqtisadiyyatının normalda tələb etdiyi prinsiplərə sökənib bu problemi həll edəcəyik desək, bu düzgün deyil. Yəni, mən bunu görmürəm. Mən hesab edirəm ki, o prinsiplərə sökənib
bu yaranmış situasiyanı, yəni pul kredit sistemində bu yaranmış dollarlaşma problemini həll etmək mümkün olacaqdır. Bu qeyri-realdır. Hansı səbəbdən? Bu burada bilirsiniz, ola bilərdi ki, hardasa bir 30% dollarlaşma olsaydı, həm əmanətlərdə, həm kreditlərdə o dediyimiz prinsiplərə söykənib bunu həll etmək mümkündür. Bizdə isə rəqəmləri sadaladım. Artıq o hədlər çoxdan keçib. Yəni kritik hədlər çoxdan keçibdir. Ona görə burada daha radikal addımlar atmaq. Yəni müalicədən daha çox cərrahi əməliyyat səviyyəsində ola biləcək tədbirlər görməkdən söhbət gedir. Məsələn, bizim öncə də təklif elədiyimiz təkliflərdən bir həftə ərzində bir iki dəfə mətbuat səhifələrində səsləndirdiyi fikirlər ki, bu valyuta dəyişmə məntəqələri təcili şəkildə bağlanmalıdır. Keçən həftə, bu həftənin əvvəlində bildiyiniz Mərkəzi Bank qərar qəbul etdi, valyuta dəyişmə məntəqələrini bağladı. Öncə orada məhdudiyyət qoyuldu valyuta mübadiləsinə filandan sonra baxdılar ki, bu da real deyil, yəni bu da məsələnin həllinə elə bir dəstək verməyəcək və məcburiyyət qarşısında qalıb axırda bu təklifləri qəbul etdilər və demək, banklardan kənar valyuta dəyişmə məntəqələri hamısı bağlandı. Bu məsələnin həllinin istiqamətində birinci addımdır. Yəni, İkinci addım bir addımdır. Nədir? İkinci addım ondan ibarətdir ki, bütün səyləri ortaya qoymaq lazımdır ki, qara bazar yaranmasın. Bu günləri qara bazar var. Bax, indi qara bazar haqqında müxtəlif fikirlər var, müxtəlif mülahizələr söylənilir. Ancaq əsl həqiqət bundan ibarətdir ki, bu keçən ilin fevral ayının 21-də olan devalvasiya qədər Afşeron yarımadasında 1200-ə qədər insan qeyri-qanuni valyuta demək ki, alqı-satqısı ilə məşğul idi. Bu statistikanı heç kim bilmir. Yəni mənim mötəbər mənbələrdən aldığım bu bir rəqəmdir, mən bunu sizə deyirəm. Hər kəs elə fikirləşirdi ki, kimə valyuta dəyişmək lazımsa, ya almaq, ya satmaq lazımsa, o müraciət edir lisensiyası olan alqı-satqı həyata keçirilən valyuta dəyişmə məntəqəsinə və yaxud da banka orada bu əməliyyatı yerinə yetirir. Xeyr, elə deyildi. Bir Abşeron yarımadasında deyir 1200 nəfər. İndi mən hesab edirəm ki, ikinci devalvasiyadan sonra, birinci devalvasiyadan sonra onların sayı bir xeyli artdı. İkinci devalvasiyadan sonra mən hesab edirəm, bax, bugünə, bu məqama, onların sayı bir neçə min nəfərlərdən ibarətdir. Bax, bunun qarşısını təcil şəkildə almaq lazımdır. Necə almaq olar? Burada ancaq, bayaq dediyim, o cərrahi əməliyyatlar formulunda hansısa bir metoddan istifadə etmək lazımdır. Qanunun təsir gücünü artırmaq lazımdır. Əgər bu günləri biz banklarda biz xarici valyutanın alqı-satqısını qadağan etməmişik ölkədə. Buyurun, xarici valyutanın alqı-satqısı banklarda və eyni zamanda deyək ki, otellərdə və havalimanında və s. yerlərdə keçirilir. Buyurun, bankların qapısı yüzü açıqdır. Gedin, müəyyən olmuş kursundan alın da, satın da. Amma o qara bazarın qarşısını almağın yolu çox kəskin olmalıdır. Yəni burada inzibati tədbirləri ən maksimum həddə tətbiq eləmək lazımdır. Bir misal gətirəcəm, yəni dediyim fikirləri açıqlamaq üçün. Zamanı ilə Orta Asiya Respublikalarının birində, adını demirəm, çəkmirəm konkret, avtomobil oğurluğu çox yüksək, statistikası çox yüksək həddə idi. Bu olubdur bir neçə, 10-dan artıq bundan öncə. Çox başlandırıb bu problemin həlli yollarını axtarandan sonra bir qərar qəbul edilir. Cinayət Məcəlləsində avtomobil oğurluğuna görə 20 il iş həbs cəzası müəyyən edilədilər. Və inandırım sizi ki, ondan sonra araşdırmalar göstərdi ki, kimsə hətta avtomobilini işlək vəziyyətdə yolun ortasında qoyub qapsaz çıxıb gedirsə, bir oğru ona yaxın getmir, avtomobilə yaxın getmir. Yəni burada, bax, bu inzibatçılığın belə bir insan psixologiyası zora məhkumdur. Yaranmış durumda bundan istifadə eləmək lazımdır. Fikir başqa yol yoxdur. Amma kimsə başqa yol göstərə bilərsə, qoy onu mənə desin ki, biz başqa yolla bu qara bazarda başlayalım. Amma təkcə problem qara bazarda dolların baha alınıb satılması deyil. Məsələn, ikinci devalvasiyadan sonra problemli kreditlər artıb. Əhali dollarla götürdüyü kreditləri ödəyə bilmir. Onun üzərinə gəlirik. Bu, yəni birinci ikinci məsələ dedikdə birinci bu valyuta dəyişmə məntəqələrinin lisensiyasının alınması, onların bağlanması. İkinci, bax, bu qara bazarın bağlanması. Üçüncü məsələ hal-hazırda üzərində işlənilən və mən hesab edirəm ki, bütün yükü Mərkəzi Bankın üzərinə düşmək şərti ilə Mərkəzi Bank, məhz Mərkəzi Bankın, görürsünüz, hükumətin adını çəkmirəm mən. Bəs Mərkəzi Bankın hesab üzərinə düşmək şərti ilə bu aradakı fərq, yəni fevral ayındakı məzənnə ilə dekabr ayının 20-dəki yaranmış yeni məzənnə arasındakı fərq Mərkəzi Bankın rezervlərindən ödənilməlidir. Əgər buna Mərkəzi Bankın resursları çatmasa, Mərkəzi Bank məmnuniyyətlə xaricdən valyutada kredit götürüb bu problemi həll eləməlidir. Bu onun problemidir. İndiki, bu onun yaratdığı səhv siyasətin problemidir və ona görə o həll eləməlidir.
İndiki dövrdə xaricdən borclanma riski deyil. Mərkəzi bank üçün problem deyil bu. Yəni Mərkəzi bank bir dövlətin mərkəzi bankıdır. Bu adicə bir kommersiya bankı deyil ki, deyərlər sizdə hansısa bir situasiya var, Mərkəzi bank üçün problem deyil. Yəni ölkə üçün, iqtisadiyyat üçün problem deyil. Bəli. Ölkə üçün, iqtisadiyyat üçün gələcəkdə problem yaratmayacaq. Heç bir problem deyil. Mərkəzi bankı gəlirləri, mən sadəcə olaraq yəni bu yəqin ki bu informasiyaları çox bildiyimə görə bunu çox arxayın deyirəm. Mərkəzi bankın gəlirləri, imkanları, maliyyə imkanları o krediti götürülən və vaxtı-vaxtında ödəməyə imkan verir. Ancaq problem həll olunur. Burada baxın, bir Mərkəzi Bankın rezervlərində ancaq manatın məzənnəsi ilə bağlı problemləri həll eləmək üçün bilirsiniz, keçənin ortalarında bir 15 milyarda qədər vəsait vardı, yəni keçənin əvvəllərində. Bu yavaş-yavaş əriyə-əriyə gəldi, indi hal-hazırda bəzi məlumatlara görə bir 5 milyard civarında qalıbdı. Bu 5 milyardın özü yeni devalvasiyadan sonra manat itibarilə xeyli artıbdır. 9 milyarda çatıb, bəli. Bəli, bir xeyli artıbdır. Yəni, rezerv axtarsaq, rezervlər var. Sadəcə olaraq, mən hesab edirəm ki, insanlara kömək eləmək lazımdır. Bilirsiniz, o təminatsız kreditlər deyirik, az həcmdə olan təminatsız kreditlər. Əksər insanlarımız bunları adi məişət problemlərinin həlli üçün götürürlər. Hüzur yerində hansısa bir hüzurun yola verilməsi və yaxud da kimsə bir xəstəsini ölüm ayağından qutarmaq üçün müalicə məqsədi ilə məcburiyyət qarşısında qalıb o krediti gedib götürübdür. Bugün bu insanın nə günahı var ki, birdən-birə bir gün içində baş vermiş devalvasiya ona hardasa bir 60% artıq manat ödəmək şərti ilə bu krediti bağlamaq şansını yaradıbdır. Yəni bu insanın günahı yoxdur. Onun nə gəliri, nə pensiyası, nə əmək haqqı, heç nəyi artmayıbdır. Ona görə bu prizmadan çıxış edib o kreditlərin məzənnə fərqini mərkəzi ödəməlidir. Bax, bunun alternativi yoxdur, bunun da alternativi yoxdur. Sonra ikinci məsələ, əmanətlərlə bağlı. Bizdə əmanətlər hardasa bu günləri 17.6 milyard manat əmanət var. Yəni, bu 11 ayın nəticələridir, yəni deyir, Mərkəzi Bankın saytında olan son informasiyadır. Onun 13.4 milyardı hardasa xarici valyutadır. Nə edəcək bu problem? Hətta mənim bəzi mənbələrdən aldığım məlumata görə son aylarda, yəni xüsusilə dekabr devalvasiyasına qədər kütləvi şəkildə insanlar o manatda olan əmanətləri dollara çevirdilər. Yəqin ki, burada statistikada dəyişibdir. Yəqin 80-85%, bəlkə də 90%-a qədər bu gün əmanətlər möhkəm valyutada, yəni xarici valyutada. Bu problemi həll eləməyin yolu nədir? Burada da radikal addım lazımdır. Yəni, qorxmaq lazım deyil. O deyirlər, qorxan gözü çöp düşər. Burada qətiyyətli olub bu addım atmaq lazımdır. Bugünləri xarici... Hansı addımı? Deyəcəm bu dəqiqə, deyirəm, onu gətirirəm. Xarici valyutada olan kreditlərə, əmanətlərə 0,3, 0,5% dividend ödənilir. Bundan artıq deyil. Yəni, banklar maksimum faiz ödənişini aşağı salıblar ki, bəlkə bu prosesi biraz ləngitsinlər, ancaq proses ləngimədi. Həyat göstərdi ki, ikinci devalvasiya təhlükəsi və o ərəfədə insanlar yenə də kütləvi şəkildə manatla olan kreditlərini, əmanətlərini dollara çevirdilər. Amma ümumilikdə fikirət müəllim, manatla və dollarla olan kreditlərin kütləvi şəkildə banklardan, yox, əmanətlərin kütləvi şəkildə banklardan çıxarılması prosesi gedir. Prosesi gedir. İndi həlli yolu nədir? Həlli yolu nədir? İndi hal-hazırda bizdə bir 14 milyarda qədər xarici valyutada əmanət var 11 ayın nəticələrində. Bəlkə də indi çoxdur, bir qədər də çoxdur, yenə deyirəm, bu 11 ayın nəticələrində. Həlli yolu nədir? Həlli yolu yeganə, yenə deyirəm, radikal addımdan keçir. Çəkinmədən biz bu günləri bilirsiniz, nə inirik edək? Pul kredit sistemində aparılacaq bütün islahatlar, atılacaq bütün addımlar bir məqsədə xidmət eləməlidir. Manatın nüfuzu bərpa edilməlidir. Necə? Bunun üçün mən hesab edirəm ki, bax bu əmanətlər, haqqında söhbət elədiyimiz bu əmanətləri Mərkəzi Bank hamısını manatla almalıdır və insanlara elan eləməlidir ki, biz bunu demək yeni manatın məzənnəsi ilə 1 manat 55-dir, 56-dır kursla alırıq. Sizin bankda olan əmanətiniz həcmi təbii ki, dollarda olan əmanətinizin həcmi dekabr ayının 21-nə qədər manat ifadəsində bir rəqəmidir. Əgər bu addım atılarsa, başqa bir rəqəm olacaq. Eyni zamanda buna ən azı 15% illik dividend veririk, yəni faiz ödəniş eləyirik və eyni zamanda həmən əmanəti biz sığortalayırıq.
Yani bu qanunsuz deyil mi? Baş verir, bəli. Qanunsuz deyil mi bu? Xeyr, heç bir qanun. Kim bu qanunu, kim qanun? Bəs qanun, hansı qanunla biz sökənib bu qədər valyuta ilə əməliyyatlar edəmişik ölkə daxilində? Ölkə daxilində konstitusiya ilə bütün əməliyyatlar, pul əməliyyatları, alış-veriş, hamısı getməlidir manatla, milli valyuta ilə. İndi mən də qayıdıb eyni sualı o məsələni qaldırana, o sualı verənə verə bilərəm və yaxud da istənilən adam verə bilər ki, bəs dollarla bu kreditlərin, bu əmanətlərin rəsmiləşdirilməsi nə dərəcədə doğrudur? İnsanlar var, mən konkret tanıyıram, banka müraciət ediblər, yəni elə bir vəziyyətdə olublar ki, onlar üçün fərq eləmir. İstəyirsən manatda alsın o krediti, istəyirsən dollarda alsın, istəyirsən evroda alsın, hər hansı bir pul vahidində almağa demək, məcbur olacaq bir vəziyyətdə düşmüş insan gəlir qapını döyür və ona məcbur edirlər ki, sən ancaq dollardan da götürürsən, alırsan, al, almırsan, al. Fikrət Mərim, əmanətlərin sığortalanması fondunun da müflislik həddində olduğu bildirilir. Bildirilir ki, bir neçə bank eyni vaxtda müflis olsa, həmin əmanətlər qaytarılmayacaq. Burada artıq məsələnin miqyası o qədər böyükdür ki, yəni mənim dediyim təhsil üzərində məsələnin miqyası o qədər böyükdür ki, əmanətlərin sığortalanması fondunun çərçivəsindən kənara çıxır. Bu artıq mərkəzi... Kim sığortalamalıdır? Sığorta mərkəzi bankın və hökumətin probleminə bütövlükdə çevrilir. Yəni, burada bax, bu radikal addım artıq məsələnin daha qlobal bir şəkildə, daha böyük bir miqyasda qoyulmasından söhbət gedir. Yəni, burada haradasa 14-15 milyard, deyək ki, 16 milyard dollarda olan əmanətin Mərkəzi Bank tərəfindən alınması, yəni yeni kursla alınması və bunun eyni zamanda sığortalanmasından söhbət gedir. Bax, bu radikal addımlar bütövlükdə son nəticə. Mən elə gəlir ki, vətəndaşlar bu addımları görəndən sonra məmnuniyyətlə razı olacaqlar ki, onların dollardan olan 0,3-0,5% illik gəlir gətirən əmanətləri qoy bundan sonra hökumətin sabitləşdirdiyi manatla olsun və ildə onlara 15% və ondan yuxarı dividend gətirsin. İnsanlarımız da razı olacaq. Çünki burada eyni zamanda yəqin ki, bir vətənpərvərlik hissləri də öz sözünü deyəcək. Bundan başqa da bu qədər ödəniləcək faiz təbii ki, maraqlı olacaq hər bir vətəndaş üçün. Yolu bunda görürəm. Başqa yolu yoxdur. Kim ayrı bir yol görürsə bunu, mən onunla masa arxasında oturub məsələləri müzakirə eləməyə hazıram. Ya Qarabazarın bağlanması yolu dediyim o inzibatın, tədbirlərin ən kəsərli formasını tətbiq eləməkdən keçir və bugünə yaranmış əmanətlərlə bağlı yaranmış vəziyyətin həlli yolu da budur. Başqa yolu yoxdur. Fikrət Mərim, qalan bütün yollarda biz xarici valyutadan asılı vəziyyətdə qalacağıq və bazarda da nə qədər çalışırıqsa o stabilliyi istədiyimiz qədər təmin edə bilməyəcəyik. Bankların, ölkə banklarının durumunun ağır olduğu bildirilir. Əksər ekspertlər deyirlər ki, 2016-cı ilin sonuna bankların tən yarısı, ən yaxşı halda tən yarısı bağlanacaq. Bankların bizdə heç bir problem yoxdur, Röya xanım. Heç bir problem yoxdur. Əksər bankların müflisliyi həddində olduğu bildirilir. Statistika deyim sizə, bizdə bankların sayı əzəldən çox olub. Son Mərkəzi Bankın nizamnama kapitalına etdiyi tələbin artırılması fonunda onların sayı bir xeyli azaldı. Ancaq yenə də bir gün çoxdur. Baxın. Statistika deyirəm, 89 milyon əhalisi olan, 90 milyon əhalisi olan Polşada hər 1 milyon insana 2 bank xidmət edir. Azərbaycanda 1 milyon insana 4,5 bank düşür. Nə böyük bir ölkəyik ki, biz 1 milyon insana 4,5 bank Yəni, edir. Banklar azalmalıdır sayı. Ən azı, birinci mərhələdə ən azı 50% azalmalıdır. Ən azının azı 50% azalmalıdır. Baxın, Fransada 70 milyon əhali yaşayır, hər 1 milyon insana bir dənə bank xidmət edir. Yəni, statistikanı deyirəm sizə. Ona görə heç çəkinmədən qoy bu proseslər baş versin, sadaladığımız proseslər baş versin, həm kreditlərdən, həm əmanətlərlə qoy bir bankların 50% birinci mərhələdə bağlansın, geçsin. Düzdür, onları çölə atmaq olmaz, çünki onlarda insanların əmanətləri var, onlarda insanların kreditləri var və s. və ilə xıra. Bunların həlli yollarını müəyyənləşdirib, ancaq bağlanmaqlarına rəvac vermək lazımdır, hə demək lazımdır, qoy bağlansın. Siz bilirsiniz, iri banklar. Nədir bankların konsolidasiya edilməsi? Ümumiyyətlə, konsolidasiya nədir? Bax, bu hansısa bir məqsəd uğrunda birləşməkdir. Bir var bir işi mən tək görürəm, bir də var sizlə və başqa bir kimlənsə üç adam birləşib bir işi görürük. Onda o işi daha tez, daha keyfətli. Yəni, bankların birləşməsi də çıxış yollarından biridir. Birləşib daha böyük bir bank əmələ gələndə o artıq o bank daha likvid olur. O bank daha böyük imkanlara malik olur. Deyək ki, biz bu günləri qeyri-neft sektorunun Azərbaycanda inkişafını prioriteti çevirmişik. Ora kreditlərin verilməsindən söhbət gedir. Aqrar sektora kreditlərin verilməsindən söhbət gedir. Bunu ancaq böyük bank eləyə bilər. Böyük bank normal kreditləşmə həyata keçirə bilər. Bax, bu kiçik banklar əl-ayağa dolaşırlar. Bütövlükdə iqtisadiyyatın əl-ayağına dolaşırlar. Düzdür, kimlərəsə dividend qazanc gətirirlər. Amma bütövlükdə iqtisadi proseslərin əl-ayağına dolaşırlar.
Siz açıqlamanızda bildirmişdiniz ki, bu milli valyutanı manatı dəyərsiz hala salan Mərkəzi Bankın illər ərzində apardığı qeyri-dəqiq pul kredit siyasətidir. Yəni, bu yanlış siyasət nəticəsində manat gəlib dəfələrlə dəyərdən düşüb və dəyərsiz haldadır. Sizcə bu qeyri-dəqiq pul siyasətini aparanlar, yanlış siyasət yürüdənlər cəzalanmalıdırmı? Gəlin, belə hüquqi müstəviyyə çıxartmayaq, cəzalanmaq söhbətini əgər onların günahı birbaşa deyəkdir, hüquqi müstəviyyə sübut olursa, təbii ki, bu başqa söhbətdir. Hüquqi müstəviyyə çıxarsa, bu sübut olunan şey doğrudan da illər boyu Mərkəzi Bankı onun rəhbərliyinin, onun idarə heyətinin apardığı səhv siyasət nəticəsində bu hal baş veribdir və bu halın nəticəsi olaraq Azərbaycan iqtisadiyyatı, Azərbaycan vətəndaşı nə qədər ziyan görübdür bundan, o bir başqa məsələdir. Ancaq mən hesab edirəm ki, təbii ki, konstitusiyada milli valyuta manat olan bir halda bu qədər xarici valyutada ticarətə yol vermək olmaz. Mən uzun müddət Rusiyada yaşamışam. Bax, bu dəqiqədə oradan gəlib gedən insanların əlaqələrim var, danışıram. Baxmayaraq ki, bu günə 1 dollar 75 rubl səviyyəsində gəlib çatıb. Rusiyada bütün avtomobil satılan, xarici avtomobillər satılan salonları gəzəsiz ən ucqar bölgəsində belə. Bir yerdə avtomobilin qiyməti xarici valyutada qoyulmur. Və siz cəhd edib oradan o avtomobili xarici valyutada ala bilməzsiniz. Bunu heç kim sizə satmaz. Amma bizdə birinci devalüasiyadan öncə bir neçə ildə bütün avtomobil salonları, indi konkret bir misal gətirirəm mən, avtomobili xarici valyutaya satırlar. Əmlak bazarda dollarla. Bəli, əmlak bazarda xarici valyutaya. Bax, bu günləri Rusiyanın özündə, mən yenə deyirəm, sıxı əlaqələrim var. Bax, bu günün özündə Rusiyada bir otaqlı, deyək ki, Sankt Peterburq şəhərində bir otaqlı evin qiyməti, haradasa bir deyək ki, bir 60 kvadrat metrli bir evin qiyməti əgər 4 milyon olduysa, bütün bu proseslərdən öncə qiymət konkret deyilmişsə, inanın bir gün o qiymət dəyişməyib. Dəyişibsə də bir 100 min, 200 min dəyişibdir. Rubulda, rubulda. Yəni, bilirsiniz, yenə də orada dollardan heç kimə satılmır. Baxmayaraq ki, rubul artıq 250% öz dəyərini itiribdir. Zaman vardı, 2007-ci ildə 1 rubul 20, 1 dollar 23 rubuldu. İndi 1 dollar gəlib 75 rubul olub. Buna baxmayaraq. Bu günləri bütün alqı-satqı Rus insanının öz milli valyutasının hörməti əsnasında rubulla aparılır. Bəs biz niyə görə biz manatımızı kənara qoyub xarici valyuta ilə bütün ticarətimizi eləməliyik? Tək mən avtomobil salonlarında avtomobil satışı ilə bir misal gətirdim. Çox sahələrdə bu valyuta ilə işlər aparılırdı. Və nəticə bütövlükdə sistemin hamısının, pul kredit siyasətinin, maliyyə münasibətlərinin əksəriyyətini gətirib büdcədən kənar hamısını çıxardıbdır dollara bağlayıbdır. Ona görə də bax, bu günləri bu acınacaqlı vəziyyət əmələ gəlir. Bunda həlli yollarını mən sadaladım sizə. Həlli yolları dediyim yollardır. Kiminsə ola bilsin, başqa bir fikirləri var, hansısa bir təklifləri var. Məmnuniyyətlə, mən uzun illər Azərbaycan maliyyə sisteminə rəhbərlik eləmişəm. Bu sahənin elminin də, necə deyim, təcrübəsini də az çox öz çiynində daşımış bir adamım. Çox məmnuniyyətlə istəyərdim, eşitdim, görüm kim başqa nə təklif verə bilir. Ki, bu problemin həllinin yolu nədir? Fikrət müəllim, birinci devalvasiyadan sonra siz bildirdiniz ki, bu normal addımdır, əksində biraz gecikib. Həmçinin tez-tez açıqlamalarınızda bildirirdiniz ki, manatla bağlı təlaşa düşməyə dəyməz, hər şey yaxşıdır. Elə bu səbəbdən də əsasən də sosial şəbəkə istifadəçiləri sizi qeyri-dəqiq proqnozlar verməkdə günahlandırırlar. İndi manatla bağlı bir qədər təlaşla danışırsınız. Səbəb yox, nədir? Təlaşla danışmıram. Yəni, görürsünüz, bax, mən optimist əhval-ruhiyyədəyim. Deyirəm ki, manatın nüfuzunu biz bərpa etməliyik. Baxmayaraq ki, o addımlar ki, mən sadaladım, onlar çox radikaldır, onlar çox ağırlıdır. Biz manatın nüfuzunu bərpa etməliyik. Mən nə birinci devalvasiyanın, nə ikinci devalvasiyanın belə kəskin getməsindən razı deyiləm. Birinci devalvasiya xüsusi olaraq təxribat nəticəsində təşkil edildi. Mən nə təxribat idi o? Bir dənə misal deyim sizə. Müxalif cəbhədə, sırf müxalif cəbhədə iqtisadi araşdırmalarla mətbuatda dövrü çıxış eləyən, sizin də mətbuatda dövrü çıxış eləyən adını cəmirəm, sonra deyərəm sizə insanlardan biri. Bu yaxın vaxtlarda mənə səmimi olaraq etiraf etdi. Təbii ki, mənə də böyük hörmətimi qazandı o etirafının. Ki, Fikrət müəllim, fevral ayının 21-də baş verən devalvasiya ərəfəsində biz çoxlu çağırışlar elədik ki, devalvasiya gəlir, devalvasiya olacaqdır, manat dəyərdən düşəcəkdir. Sonra devalvasiya baş verəndən sonra başa düşdük ki, bizi xüsusi olaraq bu əhval-ruhiyyə köklüyüblər və bu çağırışların fonunda baş verən devalvasiyadan kimlərsə milyardlar qazandı. Biz sonradan başa düşdük ki, biz səhv eləmişik. Yəni bu devalvasiya... Yəni əhalini aldatmaq çıxış yolu idi? Yəni pul qazanmaq xatirinə
bəzi insanların çağırışlarından da istifadə olundu. Yəni orada təxribat siz bilirsiniz, orada böyük həcmdə valyuta dəyişməsindən, xüsusilə beynəlxalq bankda aparılan əməliyyatlar və o fonda baş verən proseslər. Yəni məndə olan bəzi məlumata görə hətta geri tarixlə para dəyişmək söhbətləri olub və bu gətirdi hardasa 34%, 35% devalvasiya gətirdi, çıxartdı federalandı. Yəni bu gözlənilən deyildi, real deyildi. Bilirsiniz, devalvasiyanın bir əsasları olmalıdır, iqtisadi əsasları olmalıdır, maliyyə əsasları olmalıdır. İqtisadi əsas yoxdur demək? Xeyr, yoxdur. Xeyr, yoxdur. Bəs bir il ərzində Mərkəzi Bank manatı sabit saxlamaq üçün milyardlar xərcləmişdi. Səbəb deyildi mi? Yox, milyardlar xərcləmişdi təbii ki. Mərkəzi Bank məsələ o fevral ayının 20-də baş verən devalvasiyadan sonra mən yazılarımın birində, açıqlamalarımın birində demişdim, çox gözəl olardı ki, həmin üzəmməzənliyə keçək. Və onda dekabr ayının 21-də baş verən 55-56% demək manatın ucuzlaşması baş verməzdi. Həmən baş vermişdi də bir hadisə idi, baş vermişdi. Biz onsuz da yavaş-yavaş manatı üzəmməzənliyə hazırlamalıydıq. Hamımız bu çağırışları eləyirdik mətbuatda. Qisası kimi, çünki başqa yolu yoxdur, bunun alternativi yoxdur. Amma buna bir var, qəfildən keçirsən birdən 50%, 60% ya 30-40% birdən ya da ki, bax Rusiyada rubl 32 rubldan bu dövr ərzində gəlib 75 rubla çıxıbdı. İnandırım sizi ki, tez-tez gedirəm mən, gəlirəm, oradakı prosesləri dərindən izləyirəm. İnsanlar psixoloji olaraq bu durumu qəbul edirlər. 10 rubl aşağı yuxarı dəyişəndə heç reaksiya verən yoxdur buna. Çünki psixoloji durum artıq formalaşıbdır. Amma bizdə birdən belə ki, 55% gəldi ki, manat dəyişdi, təbii ki, onda insanlar böyük bir narahatçılıqla, böyük bir coşku ilə onu qarşıladılar ki, necə? Təbii ki, qiymətlərə də birdən-birə təsir edilir və qiymətlər də birdən-birə dəyişir. Bilirsiniz, o tədricilik pozuldu bizdə. Bunu da yenə də günahını mən Mərkəzi Bankda görürüm, kimdə görürüm. Mərkəzi Bankı bunu, bu devalvasiyaya getməli idi. Üzəmməzənliyə fevral ayındakı devalvasiyadan sonra keçməli idi. Son olaraq soruşun, 2016-cı ildə manatla bağlı proqnozunuz necədir? Növbəti devalvasiya, kəskin ucuzlaşma ola bilərmi? Kəskinlik barədə heç nə demək istəmirəm, ancaq siz bilirsiniz, neftin qiymətləri ətrafındakı bütün söhbətlər, siyasi söhbətlərdir. Bu, məxsus olaraq Amerikanın, Amerika Birləşmiş Ştatlarının Rusiyaya qarşı açdığı bir savaşın iqtisadi tərəfləridir. Yəni, burada bir neçə silahdan istifadə olunur. Yəni, mən dırnaq arasında silahdan deyirəm, arsenal dolan silahdan. Bəli. Bunun ən böyüyü də neft qiymətlərinin aşağı salınması hesabına Rusiyanı möhkəm valyuta gəlirlərindən məhrum etmək yoludur. Və artıq Rusiya rəhbərləri, hakimiyyətin, hökumətin rəhbərləri artıq kritik bir nöqtəyə gəlib çatdıq Rusiyanın, Rusiya iqtisadiyyatının, Rusiya maliyyə sisteminin kritik rəhbərlə gəlib çatdığını etiraf eləmək zorundadırlar və edirlər bunu. Yəni burada neftin qiymətləri bu günləri artıq o kritik deyilir. Hər dəfə hər bir 10 dollardan aşağı düşəndə kritik hədd deyirlər. 30 dollar kritik həddən də yenidə artıq 28 dollara və bunun 20 dollar və ondan aşağı getməsi də gözlənilir. Bəzi ekspertlər hətta 10 dollar, 12 dollar həddində rəqəmlər səsləndirirlər. Hər şey mümkündür. Yəni deyim ki, buna kimsə təminat verəcək ki, proseslər necə gedəcək və necə sonlanacaqdır, mümkün bir şey deyil. İnanmayın, eşidin, ancaq inanmayın. Bunu idarə edənlər bilirlər, hara qədər gedəcək, hara qədər aparılacaq bu proses. Proses ora qədər aparılacaqdır ki, onlar öz məqsədlərini reallaşdırmış, məqsədlərinin reallaşmış olduğunu görsünlər və bu inansınlar. Ora qədər aparılacaq. Və manatın da məzənnəsi təbii ki, biz o müstəvidə, iqtisadi müstəvidə bir balaca ölkədə olsaq, o müstəvidə varıq, iqtisadi müstəvidə, maliyyə sistemində, dünya maliyyə sisteminin müstəvisində bizə də təsirsiz ötüşməyəcək. Yəni, istəsək də, istəməsək də, manat da o qiymətlərə düşəcək yəni. Yumuşala bilər. Yumuşala bilər. Tamam, təşəkkür edirəm ətraflı və maraqlı cavablar üçün. Buyurun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız iqtisadçı ekspert Fikrət Yusifov idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.